General Leytenant Rahil Rızayev'in öldürülməsində Rusiya hərbi sənaye kompleksinin izinin olması iddiaları yenidən səslənməyə başlayıb. Azərbaycan Hərbi Hava Qüvvələri və Hava Hücumu Qoşunlarının komandanı olmuş Rahil Rızayev'in 2009-cu ilin fevralın 11-də evinin qarşısında qətlə yetirilməsində Rusiya hərbi sənaye kompleksi izinin olması və qətlin sifarişində tələf olması barədə xarici və ölkə mediasında yenidən ittihamlar səslənməyə başlayıb. Belə ki, 2006-cı ildən başlayaraq Azərbaycan Silahlı Qüvvələri hərbi hava qüvvələrinin silahlanma və hərbi təchizatlar intervallarının alınmasında Rusiya hərbi sənaye kompleksinin istehsalına yox, məhz İsrail istehsalının dəstəklənməsi, hökumət səviyyəsində bunun vacibliyi barədə inadla təşviqat aparılması, Bakıda Rusiyaya bağlı iri ranglı dövlət məmurları ilə yanaşı Rusiya hərbi sənaye kompleksi bosslarının da xoşuna gəlməmişdi. Hərbi hava qüvvələrinin yenidən müasir hava hücumundan müdafiə sistemlərinin qurulması üçün İsrail şirkətləri ilə əməkdaşlığa üstünlük verməsi səbəbindən dəyəri milyard dollarlarla ölçülən müqavilənin əldən çıxması ilə qaranlıq çevrələr barışa bilməzdi. Rahil Rızayevin yenidən silah alınması işi ilə bağlı İsrailə səfər öncəsi qətlə yetirilməsi faktı isə nədənsə o dövrdə yox, məhz indi gündəmə yenidən daxil olması maraqlı olduğu qədər də əslində bu qətlin sifarişçisinin kim olması barədə böyük ehtimalla maraqlı dairələrdən faktların olmasından xəbər verir. Günümüzdə Rusiya təhdidi ölkəmiz üçün daha da artıb. Artıq dünyanın dörd bir yanında işğalçı kimi tanınan Rusiya qoşunları Azərbaycan torpaqlarında sülhməramlı adı altında hansısa fəaliyyətlərlə məşğul olurlar. Beynəlxalq səviyyədə tanınan ərazilərimizdə gah hansısa təlimlər keçirilir, gah tırlarla naməlum yüklər daşıyır, gah da Ermənistandan Azərbaycan ərazilərinə mülkü geyimdə əsgərlər daşıyır. Özünü şantajla, zorla torpaqlarımıza sülhməramlı adı ilə pərçim edən Rusiya qoşunlarının fonunda Rahil Rızayevin qətlinin gündəmə gəlməsi əlbəttə ki maraq doğurur. Azərbaycan dövləti isə bu təhdidləri necə qarşılayıb, necə dəf edəcək əsas suallardan biridir. Biz isə ilk baxışdan da görə bilərik ki, artıq Azərbaycan əvvəlki kimi deyil. Bütün bu hadisələrin fonunda regionda güclənən qardaş Türkiyə faktoru Azərbaycanın əlini gücləndirir. Bugün Ermənistanda Rusiyanın ən qabaqcıl adamlarından olan baş qərargah rəisi Qasparyan hərbi çevrilişə cəhd edirsə, Azərbaycanda Nəcməddin Sadıqov işdən qovulur və həbsi məsələsi gündəmdədir. Ümid edirik ki, Azərbaycan dövləti qısa müddət ərzində Türkiyə, eləcə də Qərb ilə əməkdaşlığı daha da gücləndirib, Rusiya kimi bir dövlətin təsir dairəsindən xilas ola biləcək.